Babası mecbur. Xanım, sənin üçün həyatda 4 il olar problem yaşayırsan. 4 il bundan əvvəl... 4 ildən çox. Ay sağ ol. Oğlunu evləndirmirsən. 4 ildə olar ki, həmin müddətdə sənin üçün çətinliklər olur. Hər zaman cad əmələ təsirinə məruz qalırsan. Evində yad gələn var. Gəlindimi bu? Evdədir, o tərəfdədir. Ay sağ ol. Bu gəlin səni döyürmü? Sonra onu deyirəm də. Gəlin döyür. Yaxşı. Bu gəlin səni döyür, dipara çırpır, dəfələrlə boğur. Bir oğlum var. Bunun anası, atası nə üçün buna tərbiyə verməyibdir? Bu cür valideynlər nə deyirlər? Bu cür bəzi oğlanlar var ki, mən istəyərəm ki, bu verilişə baxanlar, bu videonu izləyən məmurlarımızdan bu cür insanlara dəstək kömək olsun. Sizin haradasa 67-68 yaşınız var. Artıq orta yaşı keçmiş. Bəs bu cür oğluna cad əməl elətdirir, səni dəfələrlə boğmaq istəyir, səni dipara çırpır, bu gəlin. Bu nə hoqqa açır? Bunun qarşısını alan yoxdurmu? Xanım, bizim devlətimiz var. Bizim gözəl məmurlarımız var. Siz onlara müraciət eləyin. Onların hansı mollaya, cadıya getdiyinə baxma. Qanun hər şeyi özü öhdəsinə götürür. Sizin adınıza ev, oğul sənin, gəlin bura gəlib, sənə qulluq eləmək əvəzinə səni döyür, səni təhqir eləyir. Bu ağlanası bir vəziyyətdir. Atası da deyir, arxanda mən durmuşam. Ya öldür arvadı, öldür. Öldür, qaynənəni öldür. Onun atasına denən ki, devlət var, devlət. Sən devlətin qarşısında nə cavab verəcəksən? Onlara çatmır. Xanım, çatır, çatmadı. Devlətə müraciət elə. Devlətə əlindən işlərini gör. Qələbə sənindir, aciz qoy geçsin. Bu cür gəlinlər, bu cür hərəkətinə boşanırlar. Allah sizə kömək olsun. Amin. Sağ ol.